Son 3 ildə Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin qayğısı, diqqəti sayəsində Sumqayıt şəhərinin siması daha da dəyişib, inkişaf edib. Bugün 70 yaşını qeyd etməyə hazırlaşan Sumqayıtda dövrün ən möhtəşəm layihələri həyata vəsiqə alır. Gənclər şəhəri təkcə Respublikanın deyil, Avropanın sayılıb seçilən şəhərlərindən birinə çevrilib. Əldə edilən uğurların kökündə dövlət tərəfindən düzgün müəyyənləşdirilən davamlı sosial-iqtisadi siyasət durur. Heydər Əliyev mərkəzinin yeni əzəmətli binası, Dövlət Dram Teatrı binasının, Kimyaçılar Sarayının yenidən qurulması gözəlliyin təzələnməsi baxımından önəmlidir. Son 3 ildə Bayraq Muzeyi, Şahmat və Uşaq İncəsənət Məktəbləri, Yeni Azərbaycan Partiyasının Sumqayıt Şəhər Təşkilatının yeni binası gözəllik ünvanları sırasına qatılıb. Bugün İspaniyada, Fransada keçirilən beynəlxalq sərgilərdə mükafatlara layiq görülən Park Bulvar kompleksimizin olması doğrudan da bir möcüzədir. Ötən hər gün yeni uğurların əsasını qoyur və növbəti zəfərlərə zəmin yaradır. Son 3 il ərzində Sumqayıtda 2,8 milyon kvadrat metr əraziyə asfalt örtüyü döşənib. Şəhər icra hakimiyyəti tərəfindən hazırlanmış xüsusi proqrama əsasən prospekt və küçələr, eləcə də mikrorayon və məhəllə daxili yollar mərhələli şəkildə təmir olunur. Şəhər ərazisində uzunluğu 7 kilometr olan 4 yeni yol tikilib. Bu ildə yol infrastrukturunun inkişafı ilə bağlı tədbirlər planı hazırlanıb. 3 ildə dam örtükləri əsaslı təmir olunan yaşayış binalarının ümumi sayı isə 650-dən çoxdur. Elvin Qudratov, Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.